Salam dəyərli izləyicilərimiz. Bu gün sizləri Zəbrad Məhəmməd yolunda yerləşən, 2 mərtəbəli, 6 otaqlı, çox gözəl, fərqli üslubda inşa edilmiş həyət evindən salamlayıram. Evimizin geniş həyəti var. Həyətində pisetkası quraşdırılıb. Həyətin bir tərəfində isə kiçik də olsa torpaq hissəsi saxlanılıb, yaşıllıq salınması üçün. Heyət də tamet daşlı üzləndir. Evin fundamenti beton karkas, birinci mərtəbə monolit. Birinci mərtəbə ilə ikinci mərtəbənin ara kəsməsi monolitdir və cüt daşla inşa edilib. Tam yaşayışlı ərazidə yerləşir. Qazı, suyu, işığı daimi, ən önəmlisisi isə sənədi qutçadır. Gecə işıqlandırılması quraşdırılıb, hazırdır. Əzizlər, indi isevin içərisi ilə daha yaxından tanış olaq. Əzizlərim, biz birinci mərtəbənin dəhlizindəyik. Birinci mərtəbəni boya-boy istipoldan ibarətdir. Yəni birinci mərtəbənin döşəməsi də monolit betondur. Geniş gördüyünüz kimi dəhlizi var. Birinci mərtəbədə yerləşilən belə gözəl qonaq otağı. Qonaq otağının döşəməsi laminatdır. yerləşir yataq otaqlarından biri Burada evimizin mətbəxi yerləşir. Evimizin arxasına keçid mümkündür və pəncərə evin arxa həyətinə baxır. 1-ci mərtəbədə yerləşən sanitar qovşağı Əzizlərim, beləliklə evimizin birinci mərtəbəsində yerləşdik geniş dəhlizi, qonaq otağı, yataq otağı, mətbəx, sanitar qurşağı. E, yəni çox müştərilərimiz birinci mərtəbədə yataq otağının olmasını şərt bilir və bu evdə də birinci mərtəbədə yataq otağı nəzərə alınmış biz ikinci mərtəbənin dəhlizindəyik. İkinci mərtəbədə geniş dəhlizdir. Bu hissədən başlayaq. İkinci mərtəbədə 4 yataq otağı, sanitar qovşağı, geniş dəhlizi və eyvan yerləşir. Burada da yataq otaqlarından biri yerləşir. Kondi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. İkinci yataq otağı 3-cü yataq otağı və 4-cü yataq otağı, uşaq otağı kimi nəzər alınır. Və 2-ci mərtəbənin sanitar qurşağı. Və bu hissədən isə eyvanına çıxışı var. Əzizlərim, beləliklə bu gözəl həyət evimiz Zavrat Məhəmmədi yolunda, əsas yoldan 300 metr məsafədə yerləşir. Qazı, suyu, işığı daimi, ən ənamlısı sənədi qutçadır. Tam yaşayışlı ərazidə yerləşir. Evimiz 3 sot torpaq sahəsində inşa edilmiş, 2 mərtəbəli, 6 otaqlıdır. Əzizlərim, evimizin qiymətini videonun açıqlama bölməsində qeyd edəcəm. Dəyərli vaxtınızı ayırı, videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirəm.